Ukrayna müharibənin yeni fazasına keçididir. Belə ki, bütün cəbhə boyu ərazi uzunluğunda Rus ordusuna qarşı böyük səngərlər qazılır. Bu barədə The Wall Street Journal məqalə dərc edib. Nəşr vurğuluyur ki, Rus ordusunun 600 mil uzunluğunda hücum xətti boyunca qazılan səngərlər yazın əvvəlində gözlənilən kütləvi hücuma qarşı nəzərdə tutulub. Bundan başqa The Wall Street Journal'ın iddiasına görə, Ukrayna ordusunda canlı qüvvə sayı və sursat ehtiyatında ciddi çatışmazlıqlar Rus ordusunun kütləvi hücum ehtimalını artırır. Məqalədə qeyd olunur ki, Ukrayna cəbhə boyu ərazilərdə təkcə böyük səngərlər qazmır, əlavə olaraq xüsusi istehkamlar da inşa edir.